Bakı Slavyan Universitetinin nəzdindəki məktəb litsey kompleksinin şagirdləri Abdullah Şagin Gözəl Bahar piyesini səhnələşdirib. Novruz bayramı münasibətilə təşkil olan tamaşada rolları litseyin 7-ci sinif şagirdləri ifa edib. Əsər baharın bütün xüsusiyyətlərini, təbiətin oyanışını, torpağın canlanmasını, xalqımızın milli adət-ənənələrini tərənnüm edir. Eləcə də məktəblilərə zəhmətkeşliyi, torpağı əkib becərməyi, vətəni sevməyi aşılayır.